Herkese salam, Triginta Septem kanalında Atomic Heart seriyasına baxırsınız. Mənimlə, yəni Septemlə və Tekaz Media ilə birlikdə. Tekaz Media bizim bu seriyanın sponsorudur, online xəbərlər saytıdır, həm də ki səhifəsidir, həm də ki mediasıdır, həm də ki medianın mediasıdır, özünüz başa düşdürüz. Link var təsvirdə. Biz isə davam edək, keçən dəfə qaldığımız yerdən güllələrimiz var. Sonra bu nədir? Bu heç bu elektron tapanca, belə bir şey eləmək olur. Baxın, təzə öyrənmişik onu. Oy da, nə zordur ha. Nə zor idi o. Nəysə, gördünüz də özünüz nə idi o. Getdik. Nə oldu, ala bir anlıq səs getdi. Aha, biz getməliyik keçən dəfə deməli, bax bura, burdan nəsə götürməli idik. Buradan nəsə alova dözümlü nəsə bir şey götürməli idik. Bizim canımız bu dəfə getmir. Keçən dəfə amma canımız gedirdi. Və qırmızı heç nə görmürəm. Qırmızı heç nə... Тут производит жаростойкий пулемет. Но основное направление проводящихся тут исследований – выведение жаростойкой формы. Ага. Круто. Söhbət nədir? Burada istəyə dözümlü pomidor kəşf eləmək istəyiblər, hələ ki alınmayıb. Buranın məqsədi odur yəni. Адаптированных к высоким температурам. Хотят пустыню озелить. Почти. Они планируют озеленить Марс. А, Marsı yaşıllaşdırmağı planlaşdırırlar bunlar. Bula, temaya bula ya. Yaxşı. Baxıram prosto ətrafda loot falan. Ha, iki dəfən qalxır bu. İki dəfən qalxır bu. Bu bir, o bir də qalxacaq. Vsyo, bu belə. Bu nədir bu arada, heç nə. Buradan sonra hara? Vsyo, aydındır, aydındır. Yax, yax, yax! Ha, vsyo, vaxtında qutardım. Vaxtında xilas elədim özümü. Buradan belə, buradan belə. Orada da sandıq görürəm, orada da naxt girdim. Loot, bilet, loot. Loota nətər gedim çatım mən. Aha, bu nədir burada? F. Və bu nədir? Bunu götür. Vsyo, sumkaya girdi. Burada da saat. Stalavir, nə? Stali varam, dəmirçilərə aferin. O, belə istidir deyir. Ну, хоть здесь все просто. Пора возвращаться, пока идут какая-нибудь хрень началась. Приезжай, до Столивара поработай хоть на полставочки, не дай твою качать. Вот где закаляется человек. Ага. А он цветочками своими сидит, жалуется. Ты мне это дело, Кирюх, брось. Мы крокотовы, мы не жара, ни трудности не боимся. Бу тарафа чыкмак лазым имиш. Хоть вулкан прыгай, понял? Так что я ёв. O, o, nələr var imiş burada? Adamlar ölüb, iki dənə loot sandıq. Mən oradakı bir dənə sandığı da götürmək istəyirəm. Bəli, deyəcəksiniz ki, artıq tamah baş yarar, amma yəni, bilmək olmaz da, bəlkə vacib bir şey var onun içində. Bəlkə vacib bir reset var. Ona görə onlara onun çıxmağın yolunu tapmalıyam. Buradan başqa heçərdən yoxdur giriş, amma burada kənarları... Buradan oradan çıxmaq olar ki... Fikir verin, çox qəribədir ora. Buradan çıxmaq olar. Burada çıxmağın yolu nədir? Gördünüz oradan tullanmaq yeri. Buradan... Gözlüyün görüm, deyəsən tapdım. Bir dənə bura tullanım birinci. Bu nədir? İstirahat otağı. Burada nə var? Saat. Qəşək. Bu saat bizə nə deyəcək? Müvəqqəti çətinliklər. Mikhalıç, mən yeməyə gedirəm. Sənə nəsə lazımdır? Heç nə lazım deyildir. Öz vaxtımda Berlinə qədər getmişəm. Aha. Kim, yeməyə gedirlər, biri deyir ki, gəlirsiniz, mən o birisi dedi ki, gec satarım sənə.
Ay, insanlara bak. Ayağım yoktu da, şu adam değil hem. Dedi bir balaca uşağım. Özüm gedərəm. Heç belə köməyiniz şey lazım deyil. Mənə yazığınız gəlməsin. Hörmət lazımdır. Eybi yox. Yaxınlarda hamınızı sizi ötüb keçəcəm. Deməli veterandı hansı ki ayağını itirib döyüşdə, müharibədə. Onun səsiydi. Səs yazısıydı. Gəlin görə polimerlərdən nə yığmışıq, nə eləmişik. Bəlkə heç bilmirəm nə qədər. Oy blə 111 yığmışıq. Yə. Bu nədir? Bu heç. Bu nədir? Polimer qalxan, polimer vurmaq, nə bildim. Bu nədir? Telekinez. Aha, bu yaxşı söhbətdir, amma hələ ki dəymirik. Bu nədir? Aha. Aha. Canımızın bahasına istifadə edə bilərik. Gücü. Bəzən yaxşı söhbət deyil. Alovdan zərbə. Personaj oyuncu. Foton. Aha, lazerin qorumasını artırır lazerdən. Bu nədir? Parkur. Bu nədir? Kasetlərin həcmi. Bu nədir? Sürət artır. Qaçış sürəti. Bu söhbətdə qəşəngdir. Bu söhbətdə qəşəngdir. Biri qaçış sürətini artırır. Babu. Biri də sən çəkinən vaxtı sağa sola şeyin deyir ki zərbəyə dözümlü olursan. Yəni bu neydi onun adı? Dəş eləyən vaxtı zərbəyə dözümlü olursan. Gəlin bunu eləyik. Zərbəyə dözümlü. Bu nədir? O parkur. Gəlin bunu götürək. O da deyir ki, düşənə yaxın bir dəfə də hoppanmağa cəhd elə parkur eləmiş olursan, onda da zərbə almırsan. Maraqlı söhbət oxşuyur, ona görə onu götürdüm. Burada mən maraqlı da nələr eləyə bilərəm, nələr götürə bilərəm. Maraqlıdır. Bunu düzəldən bilirəm. Buna nəsə gəlin saxlayaq, baxarıq bəlkə silah düzəltdik. Hələ ki dəymirik heç nəyə. Çıx belə. Qayıt. Mənə oradakı bax o, bunu götürmək lazımdır. Sadəcə olaraq necə? Çox maraqlıdır. Ora mən getməyim mümkün deyil. Oradan ora tullana bəlkə də bilərəm, amma oradan ora çətin söhbətdir. Pilləkən də yoxdur. Təbii ki, ora mümkün deyil tullanmaq. Maksimum bura. Tutaq ki. Burada boiler yeridir. Ora mən qaça-qaça da tullana bilmərəm. Bəlkə nəsə bir yolu var buranı, mən bilmirəm. Elə yerdədir ki, getmək olmur. Bir dənə elə belə baxım ətrafa yenə də. O bir siz qaldırır bunu, yaxşı söhbətdir, amma o tərəfə nə gedə bilər ki? Bəlkə onu necəsə tərpətmək olar yerindən, o gəlsin o tərəfə geçsin. Aparat. Amma görünmür. Bir siz görmüşkən istəmirəm qaçırdım. Yəni imkanı. Yoxdur, yoxdur. Onda yaxşı şey yox. Gə bir dənə buradan çıxmağa yoxlayaq. Daha doğrusu buradan aradan çıxmışdıq biz bu tərəfdən. Dedim bəlkə bunu toqlasam tərpəni beləyər, o da eləmədi. Da tərpənmir. Bir dəfə də çıxmağı yoxlaya olmaz gedərik. Oradan o tərəfdən çıxış var onsuz da. Bax bura konkret bax bu tərəfdir. Prosto indi orada tullanmaq olmur.
Bəlkə bunun üstündə necəsə. Deyən görüm, deyəsən başa düşdüm. Всё belə. Düz oraya qədər. Necə də interesli yerə qoyublar. Çox çətin yerə qoyublar. Yəni belə məntiq işləmək lazımdır burada full. Və plus da ki, bilirsiniz nə qədər vaxt alır ora getmək. Özünüz görürsüz də. Da ümid edirəm ki, o boyda vaxt itirməyə dəyər bir şey qoyublar ora. Yəni hansısa bir vacib resept məsəl üçün. Ya belə bahalı bir resurs. Oy bula, elə bildim yerə düşdürəyim dayandı. Həh, ver görüm nə var səndə. Heç sənə resurs, başqa heç bir şey. Vay amıxlar, nəysə. Xoşuma gəlmədi. Və öldüm. Və canım, yo, canım getmədi. Bu hardan çıxmışdı mən bura? Gedim bu tərəfdən çıxaq, gəldiyimiz yerə qayıtmayaq. Başqa yol verib də onsuzda. Başqa yol veribsə niyə onu işlətməyəsən? Niyə bir də əvvələ qaydasın o boyda yola? Gəlimdən yaddaşa salaq buranı. Bu nailiyyətimizi. Burdan sonrası düşmən varmı? Burada nəsə ventilator. Yox, amma. Filatovanı tapmışsınız? Yox hələ. Особо обращаю ваше внимание на то, что доктор Филатова не должна пострадать. Ага, Филатова хасарат алмамалды. Nə olsa qoruyun onu. Nə? Burdakı insanları pox gününə qoyan adama görə. Она не догадывалась о его истинных намерениях. Я имею в виду степень кровожадности этого маньяка-убийцы. Ага. Степень её вины должен установить суд. Немного ли чести? Вполне достаточно. Доктор Филатова известный нейрохирург экстра-класса. Именно ей академик Сеченов поручил руководить исследованиями в области сочетания людей и роботов. Ага, Филатова deyir çox önəmli adamıymış. O həsarət almamalıdır. Dünyaca dünyəvi məşhur nevrohirurguymuş. Zırtı-pırtı belə bir şey danışdı. Bura nədir bu arada? Mən ara gedirəm. Tutaq ki bura. Bula, bu Rus xəstəxanalarındakı liftlərdən deyə bu. Necə nifrət edirəm bu liftlərə. Baxanda belə görəndə qıcıq olan. Çox bespantov lift. Nəsə deyir Filatovanı xilas eləmək lazımdır. Biz ara düşürük bu arada. Bula, biz nə qədəm getdi ya? 34, 9, 5, 34. Biz düz gəldik. Aaa, qayıtdıq gəldik ki əsas yerə, lazım olan yerə. Hə, burada gəldi, bir dənə burada da yaddaşa yazaq, gəlmişkən. Biz ara getməliyik, hə, bura qayıtmalıyıq. Gedək orada elə belə götürdüyümüzü yerləşdirək. Düzdür mü? Hə, gələn kimi birini yerləşdirdi, gördünüz. Hop. Алова дозымлы. Вот совсем другое дело. Расцвела наша красавица. Начался процесс фотосинтеза. Ага, фотосинтез процессы başladı. Алго цехə getməliyəm. Алго цех hardadır? Elə getdi, elə gəldiyimiz yerə təzədən qayıtmalıyıq. Alqo çıx burdadır, hə. Alqo çıx bitkiçiliklə məşğul olan yerdir deyəsən. Ora vəbşi. Gedə yara adam, yara otlar var, zombilər var orada. Sana bayt çərdə bilər. Salam mələk. Vso? Burası siz yaman sürətli sizi. Hələ bundan da resurs yığıram. Sizdən nə yığıram bəs? Hə, adam meyitlərdən. Kədər. Burada çoxlu resurs olmalıdır.
Bura getməliyəm. O heç. Orada qırmızı ışıq, nəsə düşmən var. Burada resurslar görürəm. Amma hələ ki belə çox dəhşət bir şey yoxdur, amma var da yəni resurs. Aa, başa düşdüm. Deməli. Mən istifadə elədiyim əlavə şeylər var, modullar, belə deyim də, silaha qoşulan. Onlar hər güllə ilə istifadə olunurmuş. Bir dəfəlik deyilmiş. O yaxşıdır ki. O əladır, o möhtəşəm bir şeydir. Mən elə bilirdim o bir dəfə bir darlıqdır. Yəni bir kolbanı bir dara istifadə edirsən. O sən demə yox. Elə bil hər zərbə ilə az-az istifadə olunur. Bu nədir? Saat. Nə baş verib danışsın görüm. Eşitdim mi nə olub burada? То ли борщевик огромный, я так и не понял ничего. А никто не понял. Мелкий генетический сбой и стало не. А ДНС генетик бир сэф олуп ва битки вэшлэшти. Нет бы сразу зарубить на корню. А, дер, в общем, поха-поха чыгарыблар, катыблар. Мен мараклыды, мен буну бу чи о культыш, культыш, ок. Qapı açıldı, niyə? Mənə çox maraqlıdır, mən bunları bununla vursam. Aha, 3 zərbiyə ölür. Amma. Drabaşla bir zərbiyə də ölə bilər, çünki drabaşım alovludur. Oy bilə, hardan? Nə qədəm sizsiz? Buna bax. Oy bilə, buna da, wow. Wow. Gördünüz düyməni səhv saldım. Aha. Belə çətin bir şey deyil, deyim sizə. Yəni belə ağır düşmən deyillər. Tək olanda məsəl üçün belə döymək asandır, rahat. 3 zərbiyə, 4 zərbiyə, baxır hara yerilirsən o zərbəni. Nə verdi mənə? Neprem verdi, okey. Otaqlarda lootlar var. Ha, bir də bu xiyarlar var. Qusmağına zada bax bunun. Amıq. Hələ var, hələ haradasa var düşmənlər, bu belə deyil. Nəsə, buradan başlayaq. Çoxlu loot var. Çoxlu loot var, çoxlu loot var, yığ lootu. Hop, spür, sovur. Sonra başqa, burada. Burada. Hop. Sonra. Burada nəsə qalmadı, hə, bax, burada şıqafda biraz qaldı. Hop. Aha, göz də burada var. Yığışdır, süpür aşağı sürmələr. Xeyli şey yığırıq bunlardan. Məmdən baxmaq istəyirəm. Uydu, ağızına kim doludur ki məndə hər şey. Bəs bu onda belə çıxır ki məndə bir dənə bundan işlədək. Belə çıxır ki məndə bəzi loot israf ola bilər burada. Aha, loot. Yığ görüm, davay, yığışdır, süpür. Ləzzətli bir şeydir, adamın belə əlcəyi ola pılisosla, evi belə pılisoslayasan. Çox zor bir şeydir. Başqa bir şey varmı? Burada kompüter var. Kompüterdə baxa görə nə yazıb? Yeyilməli polimer. Aha. Başa düşdüm. Deyir, bax, belə yeyilməli polimer kəşf eləmək olar. Nəsə maraqlıdırsa mənə əlaqə saxlayın. Aha.
ay torpağı, nəsə müvəffəqiyyət. Ay torpağında əkin əkməyi öyrəniblər ucə, ha? Aa, bu da gizlindir. Aha. Oo. Oo, söhbətə bax. Deməli, ay torpağı haqqında burada paylaşma eləyiblər ki, dostlar, tavarişlər, sizə deyim ki, işimiz öz yəni nəticə bəhrəsini verdi. Sözün əsl mənasında. Deməli, ayda parnik vəziyyətində, şəraitində, ay torpağında əkin əhmək alındı müvəffəqiyyətlə. Təəssüf ki, vacibliyi haqqında danışa bilmərik. Hətta iştirakçılar arasında. Amma yaxın vaxtlarda sizə məlumat verəcəyik. Belə bir yazıblar. Altda da gizli bir məlumat göndəriblər ki, təcili ay torpağında əkilən bütün, yəni daha doğrusu bitən bütün toxumlar haqqında məlumatı gizlədin. Bütün nümunələri məhv eləyin. Torpaqda bu toxumlarda nə bitibsə o haqda danışmaq və dokumentasiya aparmaq qadağandır. Təhdiq qalan ekzemplərlara qırmızı 3 kodu verin, gizli yerə aparın, bağlı şəkildə, plomblu şəkildə və altda yazıblar ki, çox ciddi, deyəsəm, çox ciddi düşünməliyik ki, biz öz peykimiz haqqında nə bilirik. Nəsə, bunlar deməli, ay torpağında nəsə əkin əkiblər və nəticədə heç xoşa gəlməyən bir şey çıxıb orada, nəsə dəhşət bir şey alınıb, pis mənada dəhşət. Ona görə deyiblər ki, bütün məlumatları gizlədin və söhbəti bağlayın. Maraqlıdır, görəsən nə görüblər ki bunlar. Dək, burada, bura, hə, bu otaqlar. Ha, oh, təzə robot düşmən. Amıxın gözlərindən görürəm ki, əyləncəli olacaq. Amma yəqin ki, o bir tərəfdən getməliyik. Gəl. Bir dənə budur. Ah, dəymədi. Uzaqdaydı. Şo. Elə bu. Yaxşı. Bu yazıq ölüb. Bu nədir belə? Bura ara açır. Açaq görək buranı. Yenə. Ah, yox. Lamışqa yox. Bu biraz stuck. Belə, belə. Belə. Yox. Bir dənə də belə. Yox, gözdə. Yo, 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 yo. Yo, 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 yo. Belə. Belə. Bu belə bir şey. Bunu bildik. Bunu belə eləyik. Yo, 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 yo. Orta. Vəsio. Bu qədən belə. Sadə. Xoşuma gəlir bu tapmancalar. Nəsə belə ləzzət edir mənə. Nə oldu? Nə baş verdi bura? O nə idi? Aladı qırandı. Oha. O nə idi ala? Bu nə idi ala? Ой, бля. Особенно сейчас. Чем она нас может атаковать, кроме столкновения? Затрудняюсь. Ой, бля. К ТТХ этой модели у меня нет доступа. Лишь бы у нее к нам доступа не оказалось. Выражаю полное согласие с вашей позицией. Сёпета бах, о модель. Хоть двери в цех теперь искать не придется. Он надо. Сразу через окно пролезть. Robot pilotsuz deyə bilər. Deməli, o nəsə adi bir robotdur. Yəni hərbi məqsədlərlə istifadə olunmur robot. Amma indi gördüyünüz kimi onun da başı qaçıb. Peçimizə odun qoya bilər. Sözün əsl mənasında. Əzə bilər bu option bizi.
Bizi xəşil eləyə bilər çox rahat şəkildə. Dayan, mənə silah lazımdır. Silaha baxım görüm silahda nəyim çatır. 80, 148, 91. Yaxşılaşdırmağa görüm nə eləyə bilər. Yox, birinci güllə. Nağdı güllə lazımdır bizə. Bən gülləni düzəldək. Əla, sklada göndərdi. Sonra yaxşılaşdırmaq. Yaxşılaşdırmaq. Bizdən çox istifadə olunan silah budur. Görü bunu nəyini eləyə bilirik. Bu yaxşı söhbətdir, amma bunun biz çörtörcünü tapmamışıq. Bunu eləyə bilərik. Məsəl üçün yaxşılaşdıra bilərik. Bu dairəvi hücumdur. Bu nədir? Enerji bonus. Kaset modulu. Gəl onda belə eləyək. Kaset modulu odur ki, silaha dediyim kimi də o əlavə güc yerləşdirirsən. Buna lazımdır mı əlavə eləmək bizə? 47 4 Bunu eləyək. Bir dənə də bunu eləyək. Hələk. Hələ ki, bununla bu daha güclüdür. Sonra da burada ola bilər resepti kəşf elədi, açarıq bunu. Bu da çox güclü bir şeydir çünki. Bir də ondan əlavə olaraq kasetnik. O, bunu da əlavə edə bilirik, əlavə eləyək. Kasetnikdə indi görəcəksiniz. Yaradılır, rastxodnik kasetniklər. Bunlardır, bax, görürsünüz. Alovlu. Neçə nə eləyə bilərəm? 2 dənə. Gəlin 2 dənəsini eləyək. 2 dənəsini eləyək. Deyin niyə. Aha. Yerimiz yoxdur ki. Yerimiz konkret yoxdur. Bir dənə aç sklad. Gözlə. Ay bilə. Ay bilə, indi mən bunu nətər işlədim? Poxa saldım özümü. Mən bunu dondurmadım. Bu kraskaladım, nəm rezinlədim. Bu nədir? Bu getməyəcək indi. Ha, getdi, şükür. Bir, silahlar. Gözləyin, skladda... Bu nədir, ala? Bu nədir belə? Güllələr, tak, bu bizə lazım deyil. Bu bizim enerjini doldurur. Bu bizə lazımdır. Tapanca gülləsi lazımdır. Bunu qaytar bura, belə. Avtomatik sort eləsin bunu. Bu güllə lazımdır bizə. Nağd. Məsələn, bir dənə gülləni qaytara bilərik bura. Bir də bu. Bunu da çünki buna taxacaq. Başqa bir şey yoxdur. Nə qədəm deyə bundan? Çox deyə bundan. İndi bir dənə belə eləyirik. Belə eləyirik. Bunu yerləşdiririk. Gözlə. Belə, belə. Düzdür. Bu düzdür, dayan. Bunu... Ha, so, yerləşdirdik, gördünüz? İndi bizim hər zərbə alovla əlavə olaraq alovla gücləndirilir də, yəni. Getdik. Gəlin belə eləyək. O tərəfdə, o bir tərəfdə keçmədiyimiz məqamlar qalıb. Biz bura gəlməliyik yenə də nəticədə. Amma birinci bura gedək sonra. Orada təzə robot var, ondan dalaşmaq istəyirəm. Məni öldürə bilərsiz, deyir, xahiş elə. Və həkimlər gözləyərsən. Nə, mə həkimlər. Ayda. Başa düşmədim. Çıxı ti vzal, şo vsemu uje kirdik? Если бы это было так в Вавилоне, то здесь бы уже были специалисты из других комплексов. Бәлкә калдырым уны. Может, можно как-то поднять это? Погоди. Со мной трое бежали. Уже пытались, да не смогли. Робот бы мог поднять. Ты их теперь не попросишь. Ayda, söhbət nədir? Bu adam sağ qalıbdır, amma altda əzilib qalıb və deyir ki, sən canım, mən ağrıyıram, yəni çox pis də, yəni əzab çəkirəm. Mən öldür də paparatsko. Biz də deyirik ki, bəs həkimlər falan zad. Deyir əşi yox, həkimlər gələnə qədər, onsuz bura vəziyyət poxdur. Yaxşı, qoy düşünüm. Ладно, дай подумать. Только там не раздумывайте долго. Мне... Mən çox, çox pis, çox pisəm deyir.
Ayda bu ne gündədi ki? Nə pisdə bu vəziyyətə bunun? Эй, послушайте. Можете Bu deyil, bu mələmətər öldürüm bəs. Bu deyəsən ölüb e? Ya yox. Ha, sağ olun sizə. Ay, blə. Nə baş verdi? Xras, это снова полимерная память. Всё, что он запомнил. Это то, что ему больно? Я не ожидал, что это может проявиться вот... Ой, бля. Что со мной? Что со мной, вашу мать? Ты мертв. Просто... Подожди. Что? Чего ждать? В смысле? Пошедшим адам. Эй, добейте меня, добейте. Вы же обещали. Вот так, я пошел отсюда. Блядский рот. Ой, цинапох. Бу ölüb bir şey. Bu ölüymüş, yine polimer yattaş söhbətidir. Bля, polimer yaddaş söhbətidir yenə də. Adam ölübdü, sadəcə sonda xatırladığı şeylər bir növ necə deyim sizə, son elə bil dəqiqələri xatirə olaraq yadda qalıb onda və onları son xatırladığı şey odur ki, ağrıyır, yəni əzab çəkir. Və sırf onun əsasında bizlə danışdı, ünsiyyət qurdu, dedi ki, sən canım, mən öldür paparazzi. Bля, qorxulu bir şeymiş, deyim sizə. Və özü də dərk eləmirdi ki, ölübdü. Bля, nə bilim mən. İndi burdan maraqlı söhbətlər başlayır. Gəlin burada yaddaşa yazım oyunu yenə. Buna hər ehtimal qarşı. Oh, multik. Yadınızdadır, oxuyurlar, mahnısı, xor. O səhnədir. Burada sandıq zad yoxdur. Bu nədir? Səsli şey. Aha, skaner. Orada uşaq var. Raf, Rafik. Uşaq var nədir? Şar. Raf 9, Rafik. Установка выдачи люминесцентного полимера размещена на одной из этих платформ. Поищи. Aha, buralarda bir yerdədir. Ha, o tərəfə qayıtmağın yolu da var. Oh, məni robotlar gördü. Gəlin görüm. Gəlin, gəlin. Gəlin amıqlar, gəlin. Oh, əla, afərin. Əlasız, əlasız. Zərbə silahın gücünü artırmışıq deyə görürsüz, bir başa başını uçurdur. Aha, bu bura gedir. Bu da haradır? Orada nəsə loot falan var. Gəbdən ora girək. Orada nəsə yaxşı lootlar var. Bu nədə? Polimerin içindən çıxmaq üçün o düymə. Yaxşı. Hələ ki. Aha, qəşəng. Götür bunu da. Bu platformda nəsə harasa gedir. Bu save eləmək üçündür. Bu da Eleanor deyək də buna, yaxşı. Görüm nə polimer götürmüşəm. 50, hə, xeyli polimer götürmüşəm. Tak, bu nədir? Bu da yaxşı bir şeydir. Tok zərbəsini gücləndirir. Gəlin bunu götürək elə. Vso. Bir dənə də save eləyək. Bu nədir bəs? Bu işləmir. Başa düşdüm. Baxın, kim, deyəsəm bizim baş qəhrəmanın xatirələrini eşidirik, arada səslər falan gəlir. Burada bir dənə də amıq vardı, gəzirdi, hanı? Deməli, aşağıda o başda gördüyünüz şar var idi. O şar bizim, yəqin ki, böyük ehtimal 99% əminəm ki, onunla dalaşacaq, hələ bununla. Hələ bununla, o heç bununla dalaşmamış hələ. 99% əminəm ki, oradakı yekə şarla dalaşacaq, özü də çox pis dalaşacaq. O taş oralardadır, görsünüz.
O, salam. Haradasan? Hara getdi bu? Ha, bu iş. Sən dalaşmaq, yumruq zat. Sən dalaşmaq da bilirmişsən, al hadi get. Lazım idi sənə? Aşağıdakı Rafiqdir. Rafiqlə dalaşarıq. Rafiqlərdən çox da. 1, 2. Aşağıda bir dənə bu keçi alamıq yenə. Aha, oha. Bəs sən ölmüşdün hala. Bıç. Aha, yaxşı. Yenə mən altına shift-i səhv salıram. Oo, oo. Olmaz belə. Gördünüz başı getdi bir udara. Bunda pis yox, bu da belə. Bu nədir belə? Kolba yoxdur burada amıq. Yəqin ki yaxınlardadır adısa. Neysə yeri tapdıq derində amıq kolbanı axtaraq. Şar oradadır elə. Şar o da elə orada. Şar oradadır baxın. Amıq nə boydadır. İndən ondan dalaşmaq var. Bu nədir belə? Domino. Hə. Bu nədir? Saat. Ha. Надо что-то придумать со спорами грибов проращивания. Нам тут опять прислали робота, говорят, барахлит. Мы вскрыли корпус, а он внутри сплошной гриб. Мицелий все полости забил. Ну что такое? Что там такого в полимерной среде роботов грибам нравится? Такими темпами скоро вместо роболаборантов у вас будут гриболаборанты. Вы же умный, вот и придумайте что-нибудь. Настя, гёбелек нам bağlı bir şey danıştı biz de bura. Ki göbələk robotun içində bitib nəsə falan zırt-pırt belə söhbət olub. Açsıq ki robotun içi hər yer göbələkdir. Burdan nətər? Hə bu platformaya keçid var imiş. Mən də özümdən hoqqa çıxarmaq istəyirdim bayaq. Sən demə elə bot buraymış. Bu nədir? Belə su uyğundur. Hə, diametr formasına görə hə. Aha, save olundu. Save olunmaq yaxşı əlamət deyil. Belə çıxır ki, qırğın başlayacaq burada indi. Hələ o yerdəki şar, rafiklər. Rafiklərlə dalaşmamışam, bilmirəm nəyə qadirdilər. Ama bax, biri tam aşağıdadır. Bura çıxmalıyam elə mi? Bura da buradan çıxaq da elə. Qırmızı deyə buna bax. Bəlkə də şar deyil, yalanlanca nə bilim. So, bunu yerləşdir. Bunu yerləşdirir, içini dolduracaq bax indi. Otsbeş gün ne dala? Ha yaxşı deyir, sonra gələrəm. Tezləşdirə bilərik deyir. Necə? Aha. Aha, deməli burada bizə lazım olan maddəni götürmək üçün. Но удар шока способен подать на их электромоторы повышенное напряжение. Осталось найти эти электромоторы. Aha, deməli, deməli. Onun için maddə, xüsusi maddədə olmalıdır. Görürsüz bu. İşıq saçan maddə. Mikroblar deyək də ona. O doldurması üçün də 35 gün lazımdır. Amma deyir ki, lazım olan yerə tok vursan. Məsələn, görsən o başda. Tezləşdirmək olar prosesi. Belə bir qəşəng bir sual. Ora necə çıxmaq olar? Aha, çox uzaqdır. Hmm.
Çox maraqlı sual, necə? İminlə onun üstünə çıxmalıyam, necəsə. Qəribədir, gözdə görüm. Bəlkə bu tərəfdə. Baxın, o tərəfdə, o tərəf. Aha, deyəsən başa düşdüm. Deyəsən başa düşdüm. Buradan belə çıxacağıq. İki variant var. Ya yumru robotun yanına düşüb əziləcəyik pox kimi. Ya prosta pox kimi əziləcəyik. Ya da ki, lazım olan şeyi eləyəcəyik. Yox, bu o deyil. Səhv gəldim. Bu o deyil, səhv gəldim. Bundan iki dənədir. O birisi var, bir də bu. Ya yox, gözdə görüm. O... Amma yox, düzüydü axı o. Düzüydü axı o. Mən o dəmirin üstünə tullanmaq lazımdır, görsünüz. Polimerin içində üzərində nəsə qəribə şeylər olur, çox qəribə özdə. Ölmüşdüm az qala. Nəcə grafiklər yoxdur, məni öldürmədilər. Əsas məsələ qaldı, onda mən nətər çıxım, onun üstünə çıxmağı yoxladım, alınmadı. Mən atdı oradan. Bir dənə bunu yoxlayım. Yəni belə ağılma ilk gələn bir şey, bilirsiniz nədir? Baba burda. Ağılma ilk gələn buydu, bu da oldu bax, gördünüz. Bunun altından keçmək. Bir dənə də belə. Ha, dolmağa 20 gün qaldı deyir. Buyur da görə qəşə yanır. Yaxşı ki dedin, baxmırdım. Aha. Gəldilər mənim bişirməyə robotlar. Atan! Qəşək. Bu da belə. Sonra artıran var. Bir dənə əsdə var orada bax. Bu da belə getdi. Aha, indi mən hər dəfə bunlarla dalaşanda hər dəfə bunlar şey eləməyə gələcək. Çoxalıb gələcəklər üstümə. Bu iki. Tökülüşdülər. Bu bir. Bu iki. Aha. Ay bilə. Bu üç. Nə babat yandırır məni? Lazerə dözümlüyü artırmaq lazımdır. Bizdə elə güc var da. Bu dəqiqə lazerə dözümlülük var, amma çox güclü deyil. Lap artıra bilərik dözümlülüyü. Mən baxmaq istəyirəm. Təmir eləyən robotlar yoxdur ki. Basıb təmir eləməsin onları sonra. Onda belə relslərin üstünə getməliyik, düzdür. Yıxılsaq, poxt. Yer tapmaq lazım olacaq təzdən qalxmağa. Buradan belə. Neçə gün qaldı dedi? 30-dan 20-yə düşdü. Sonra neçəyə? 15-ə 10-a. Beş gün. Sonra sonuncunu da doldursaq, bir şey doludur. Dolur da doğrusu. Ha, haradan gəlirlər bu dəfə? Gəlmir bu dəfə robotlar. Nə əcəb? Ha, gəldilər otaya uzaqda. O birisiləri anı yaxşı. Lazer yiyən məni.
Diye bunlar beni tapa bilmir ha. Bunu öldürməmiş təzə partiya çağırmağın da mənası yoxdur. Bu da belə. Bu belə. Bizim belə güc silahımız var da niyə onu basıb işlətmirik, gülləmizi işlədirik. Bu arada bu robotlara karşı... Oy, ne oldu? Yox oldu bir anlıq. Robotlara karşı böyle elektrik vuran silah daha effektivdir. Bir gün. Bir gün ne de? Yaxşı. Bu da böyle. Başka. Aha. Bu belə. Aha, ağzımın içinə yox. Aha, enerji yox. Aha. Enerjim qutardı. Heç enerjiyə baxmırdım mən. Başqa artıran var. Hardasız? Ay bilə. Ay bilə yox. Ay bilə, nə pis düşdüm ha. Gel indi o boyda yeri təzdən qalx. Get daha doğrusu. Bu tərəfə gedəcəm düzdür ama. Mən ora nətər çıxmışdım ə? Təsadüfən çıxdım ə? Elə bil. Düzdür, marayla çıxmışdım, burayla çıxmışdım. Ha. Gəlin burayla belə gedək. Qısa yolla. Bura çox çətindir deyim sizə. Robotlar cildəmir ardasa? Yox. Mənə bu şar çox maraqlıdır. Bu şar orada nəsə eləyəcək ya yox. Oynacaq mı? Bizlə dalaşmaq istəyəcək mi ya yox? Belə baxanda böyük bir sahə yoxdur dalaşmaq üçün. Normalde yəni ondan dalaşıramsa böyük bir sahə verməlidir mənə. Çünki bu şarı gördünüz də bu nə qardır. Bo, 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 bo! Bişirdi ki məni bu amıq. Canım, can dolduranım da qalmadı. Üçcədən qalıb. Boss fight olsa yəni pisə peçimdədir. Ayda, mən səhv elədim. İki güllə bəs edir buna, hə? Hə, bunları iki güllə bəs edir. Tak, buradan o tərəfə gedim ki, rahat o tərəfə düşüm. Oh, yaxşı ki havada iki dəfə vurmağı öyrənmişik, bax şey. Bunun adı nədir? Sprint vurmağı. Dash, sprint, nə deyim? Dash, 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 sprint başqa şeydir. Opsiyon resurs da yığdıq. Onu götür. Qoy cibinə. O qırmızı şar xoşuma gəlmir orada. Gəlin gedək bir kurs saxranit eləyək, save eləyək. Nə düşünürsünüz? Məncə save eləməyə dəyər. Ay bilə. Gidip save eləyək. Orada Eleonora var. Eleonoranın yanında da save yeri. Bir dənə save eləyək ki işte da birden şarjat çıxar dalaşmağı eləməyə. Biz peçimizi odun qoyar. Sonra təzdən.
Həmiz ki, gedək görək güllə düzəldə bilirik, biraz güllə düzəldək. Daha doğrusu can paketi götürək. O da yəni hər ehtimala. Bir dənə save. Bir dənə arsenalaş görüm. 21.96 güllə. Güllə ver görüm, biraz bundan. Düzəld. Tapanca da özü böyle pis döyüldüymişsə. Tapanca mən elə bildim zəif bir şeydir, sən demə güclü bir şeymiş. Yaxşılaşdırmaya baxaq, tapanca PM. Kasetnik istədəmirik, magazin artıramırıq. Prisel qoya bilirik. Ha, elə ki indiki odur. Açmamışıq, poligon 11. Dəqiqlik. Gəlin işlədək. Daha dəqiq olsun silah. Bu da bizim indiki. Böyle. Biraz daha güclü silah oldu. Eb yox. Bunu eb yox deyəndə yəni istədiyimiz odur. Eb yox nədir elə məndə? Aha, вот. Вы знали, что здесь имеется технический фуникулёр? Ну я как бы подозревал, что здесь имеется способ как-то обслуживать подвешенное таком оборудование. Aha, söhbət nədir? Əslində mən o relsin üstündə gəzməməli idim. Elə bunun üstündə oturub bütün hər yerə kurğu vurmalı idim. Burası xiyar kimi relsin üstündə gəzdim. Bəli. Hey. Amma bir şey deyim sizə, digər tərəfdən də yaxşı bir şeydir. Niyə? Variativlik var. Variativlik var. Yəni mənə seçim verib, yəni belə də eləyə bilərdim. Yəni əsas yol budur, amma mən öz yolumla elədim. Yaxşı bir şeydir əslində bu. Buradan mən prosta o ağ var, ağ. O ağa yaxınlaşanda oradan o tərəfə tullanmaq istəyirəm. Görüm orada loot falan varmı? O şar məni narahat edir, açığı desəm. Bilmirəm, day. Tak, gözlə. Yo, yo. Tap. Saç, seç bura. Aha, işdə də bilmirik. Alov şeylərimiz yoxdur. Var idi, baltadaydı. Baltadan keçirdim bura təzdən. Aşağıdakı rafiklər tapanmadım. Onlar hara getdi? Yox oldular. Uçaqdarmadılar məni, tapmadılar. Görən o şara güllə atsam dirilər. Mənə çox maraqlıdır. Olsa save eləmişəm, mənə nə olacaq? Şar elə bil zaryatka yığır, fikir ver. Elə bil zaryatka modundadır. Ha, orada nəsə var. Ha, görsən bağlıdır. Qəribədir. Ha, görsən kabil, zaryatka qoyublar şarı. Şardı mı, nədir mi? Bu amıq deyir, niyə sürətli tərpənmir? Это был риторический вопрос. Ага. Все, başa düşdüm. Bunu da şeylədi, öyrətdi mənə oyun. Sağ olsun. Düzdə öyrətməsə də bilirdim. Bu nədir? Hə, vəsio bildim bunu. Oha. Salam. Salam. A! Siz amıqsınız? Məni gözləmişdir liftdə. Ha, bu maşı, ha, bu robotlar üçün liftdir. Başa düşdüm. Mən göyə getmişdim orada sklada can doldurmağa. Getdim yalandan heç nə eləmədim. Güllə yığdım, gəldim. İkisi göy, biri qırmızı, hə. Bu necə işləyir bəs? Aha, 1 ilə 2. A, bu söhbət eyniliklə amma yuxarıda olmalıdır. Düzdür. Ya necə? Göy yuxarıda olmalıdır, hə? Bunu belə elə. Göy yuxarıda oldu. Tutaq ki.
Biraz çətindir əslində desəm. Yani ilk dəfəyə tutmaq çətindir. Hə, vəsü. Aydındır. Buradan düşmək olmur. Buradan qapı açılmır. Buranı elədik, bəs nə açıldı yəni? Mən o maraqlıdır bu dəqiqə. Suya düşdüm. Qırmızı nədirsə bizə gəlmədi, yəni toxunmadı. Nəcəb. Çıx görüm təzdən yuxarı. Qırmızı bizə dəymədi o nədirsə yumru yəni. Xras, Petrovanın qızı haqqında nə, yəni sevgilisi haqqında nə var? Hə, ki, bilirsən kimdir, bəs yenə soxmuşdun içinə. Larisa Filatova seçinimdən birini çoxdan da işləyirlər bir yerdə. Kollektiv 2.0-ın işində ən vacib yerlərdən birini odur. Profesor medisini, proslavlenli neyrohirurg i один из двух победителей коричневой чумы. Zaharov Kharitan Radionoviçin yerinə gəlib bir şor. Seçinovun yaxın dostuydu. 8-26-ın bir yerdə tikiblər. Aha. Çox qəşəng tutaq ki. Və Filatova. Çox bacarıqlı neyrohirurg Zaharovun işçisi, köməkçisi idi. Professor öləndən sonra onun işini davam elətdirdi. İndi amma xəyanətkardır. Çox heyif. Göyçəydi qız. Ooo, bizim baş qəhrəman xoşu gəldi qızdan, deyəsən. Deməli, söhbət nədir? Bizə əmr ediblər ki, həmən o Filatovanı, rəngli saçlı qızı, hansı ki Petrovun sevgilisi idi bundan əvvəl. Petrov deyir ki, ondan suyu istifadə edib, xəbəri olmuyor, yox imiş qızın baş verən şeylərdən. Həmən qızı biz əmr elədilər ki, xilas eləyək. Yəni, ölü şəkildə gətirməyək, sağ salamat şəkildə gətirək. Ah, amıq var orada. Təmirçi amıqdır o. O, sevmirəm onun amıqları. Qutardı. Hə, nəsə, o qız həm Seçinovun köməkçisi, deməli o qızın müəllimi çox önəmli professorlardan biri imiş. Professor öləndən sonra elə bil ki, o professorun işini qız davam elətdirdi. Seçinovun yaxın köməkçisi imiş. Maraqlı. Maraqlıdır, niyə o Petrovla sevgili olub və necə razılaşıb ondan? Bu poxları qarışdırmağa. Belə deyim, burada baş verən şeylərdən səbəbkarlarından biri odur yəni. Aha. Bunu qulaq asın və yerinə qoyun deyir mesajı. Bunu hamı xatırlamalıdır. Heç bir bitki, heç bir şəraitdə bitkiləri ev aparmayın özünüzdən. Genetik xüsusiyyətləri ola bilər, fərqli çiçəyin, zırt-pırtı falan. Laboratoriyada bitən hər şey laboratoriyada qalmalıdır falan, peşməkan. Yaxşı, ok. Aha, luminesisən polimerin yanında, nə qəşək görünür, deyir. Aha, sağ tərəfə açıldı girişə, bura. Yox, orası soldur. Sağ buradır. Sağ buradır elə. Hə, pestisid otağı və soyuq sex. Belə pis səsləndə soyuq sex. Save otağı varmı buralarda, qoy görək. Bir dənə şapıldayanı götürək əlimizə. Hə, çox pis oldu. Heç kim belə düşünmürdü. Gələcək haqqında, zat falan. İndi ölüləm. Ölmüşəm burada. Robotlar çoxdan hücum eləyib.
Bir gün keçmir. Xeyli vaxt keçib üstündən robotların hücumundan. Sən bura nətər gəlib çıxmısan? Birinci mən vurdular. Laborant nömrə 42. Kofi içməyə getmişdim. Gəldi. Boynumdan tutdu, boynumu qırdı robot. Laborant robot, keçəl bığlı olan. De görüm necə başlayıb hər şey bəs. Sürətli, gözlənilməz, qanlı. Bax, bəxtin gətirdi. Burada az robotdu var indi. İlk gündə burada bir siz nə gündə idi? Kimsə qışqırır, kimsə ölürdü, hamısı bir yerdə. Və robotlar an indi. Kim bilir, yayın dağılışdılar ora bura. Kimisə saxladılar, kimsə söndürdülər, kimsə də bəlkə küncdə gözləyir. Nəsə bu namiyyə qatır ki, küncdə robot var, hə? Sən nəsə sakitsən. Dayı qışqırdığımı qışqırmışam da. Özüm şokda söyürdüm. Qorxu anları, ölənləri gördüm. Ты знаешь почему так? Потому что это, мать твою, страшно говорить с покойником. Да, к чему говорю? Не знаю. Не знаю даже по этому обстоятельству. Да все равно. Найс, сау, брат. Аллах рахмет эйлесин. Не пора. Да, давай. Сау, давай. Давай, görüşərik deyir. Aha, rəqiblər. Burada nəsə sakitçilik. Sexin biri və robot görürəm orada. Küncdə görürsünüz. İşarəsinə bax görürsünüz robotu. Prosta. O robotla orada görüşməmişdən əvvəl birinci bura gəlirəm. Və sizi növbəti bölüm üçün hazırlayıram. Çünki bu bölümü burada bitiririk. Artıq növbəti bölümdə o qapını açırıq, gözləyirik, baxırıq, görürük hansı robot amıq bizi gözləyir orada. Konkret orada çünki rəqibdir, gözləyir bizi. Və növbəti bölümdə seriyamıza davam edirik. Xatırladım ki, oyun seriyasının sponsoru Tekaz idi. Mən isə Yorğun Septem, növbəti videolarda